Hamısı namaz əhlidir. Ondan oturmuşam, bir dənə mən buradacım. Bir dənə deyirlər Belqradın ruhunu hiss eləmək üçün mütləq bura gəlməlisən. Bugün biz burada kofe içməyə gedirik Belqradın mərkəzində. Hər bir içilən kofenin öz anıları var. Bugün bizi Azərbaycanlı qardaşlar çağırıb. İndi gedək onlarla birlikdə kofe içək. Görək Belqradın kofesi necə olur? Etdik. Gəlin buranın güncəl qiymətlərinə baxaq. Biz hal-hazırda kimi seçdik? Double espresso. Yəni südlü Milekon, südlü ilə südlü qarşı kofe. Bunun qiyməti 330 dinardır. O hardasa bizim yarım saatlıq işimizin puludur. We take 3 homemade coffee and 2 double espresso, please. Double espresso. Yes, okay. Baxan zaman Belqradın hər yerindən demək olar ki, bir qoxu gəlir, bir də birisi nəyə iyi gəlir, daha deməyəcəm. Bugün bazar günüdür, bugün istirahət günüdür və istirahət günümüzü çalışırıq ki, fərqli tərzdə gözəl qardaşlarla, hamısı namaz əhlidir. Ondan oturmuşam, bir dənə mən buradayım. Bir dənə mən burada bəsə, Allah islah eləsin. İndi içə-içə də sizə göstərəcəm. Azərbaycanda da içmişəm, burada da. Yəni ki, fərq olacaq. Bunu sizə mütləq göstərəcəm. Yəni üstündən krandan su, birazdan tualetdən su. Belqrada gəldim mütləq bura demirəm, amma ümumiyyətlə kofe içməyə dəyər. Çünki Belqrad xalqı kofesiz bir gün keçirmiş. Su kofedən daha dadlıdır.